Vətən müharibəsində tarix yazan şəhidlərimiz həmişə ehtiramla anılır, xatırlanır və onların adları əbədiləşdirilir. Belə qəhrəman şəhidlərimizdən biri də Bayra İmanovdur. Salyanın Qaraçala qəsəbəsində şəhid Bayra İmanovun adına bulaq inşa edilib, park salınıb və açılış mərasimində qeyd edilib ki, Azərbaycan Dövlət Dəniz Akademiyasının məzunu Bayra İmanov vətən müharibəsində rəşadət göstərən qəhrəmanlardan olub. Döyüş meydanında şəxsi igidlik və şücaət nümayiş etdirib. Bayra İmanov mehribanlıq ilə yanaşı, istedadı ilə də hər zaman ətrafdakıların rəğbətini qazanıb. Qəhrəman Şuşanın erməni qəsbkarlarından azad edilməsi uğrunda döyüşlərdə şəhidlik zirvəsinə ucalıb. Ölümündən sonra Şuşanın azadlıq uğrunda və vətən uğrunda medallarına layiq görülüb. Mərasimdə məktəblilər şəhidlərə həsr edilən şeirlər söyləyib, döyüş yoldaşları onunla bağlı xatirələrini dilə gətiriblər. Rəsmi hissədən sonra bulağın açılışı olub. Xatirə bulağında birinci və İkinci Qarabağ şəhidlərinin barelyefləri də yer alıb. Daha sonra bulaq ətrafında salınan park sakinlərinin ixtiyarına verilib. Burada birinci Qarabağ müharibəsi veteranı rəssam Əli Yusif Pənahovun Qarabağ adlı rəsim sərgisi təşkil olunub. Tədbir sonra Qaraçala qəsəbə şəhidlər xiyabanında davam etdirilib. Şəhid Bayra İmanovun məzarı ziyarət olunub, ruhuna dualar oxunub. Mən öz övladımla fəxr duyuram ki, mənim oğlum uca zirvəyə qalxdı, ailəsinə, ölkəsinə, millətinə layiq övlad olub. Allah bütün şəhidlərə rəhmət eləsin.